Avropa İnvestisiya Bankı Azərbaycan qazının Türkiyəyə, oradan isə Avropaya nəql etmək üçün inşa olunan Trans-Anadolu boru kəmərinin inşasının maliyyələşdirilməsinə 932 milyon avro məbləğində kredit ayrılmasını təsdiqləyib. Məlumatı Reuters yayıb. Ümumi dəyəri 40 milyard avro olan Cənub qaz dəhlizinin bir hissəsi olan TANAP layihəsi Azərbaycanda hasil olunan təbii qazın Gürcüstandan keçərək Türkiyə ərazisi ilə Avropaya nəql edilməsini nəzərdə tutur. Vaxtı ilə Bakı-Tbilisi-Ceyhan kəməri Azərbaycan üçün, Azərbaycanın enerji sektoru üçün, Azərbaycanın gəlirləri üçün nə qədər mühüm rol oynayırsa, faktiki olaraq bu dəqiqə TANAP layihəsi də həmin əhəmiyyəti daşıyır. Bu layihə həm Türkiyəyə, həm Avropaya Azərbaycan qazının nəqli üçün əsas xətt olacaqdır. Ölkəyə böyük qazdan, artıq böyük qaz gəlirlərinin, çünki qazdan əvvəllə də gəlirlər vardı, böyük qaz gəlirlərinin gəlməsinə şərait yaradacaqdır. Həm də siyasi olaraq da ölkənin əhəmiyyətini Avropa üçün artıracaqdır. Yəni, Azərbaycanın həm iqtisadi, həm də siyasi çox böyük Azərbaycan üçün əhəmiyyəti var. Avropa üçün TANAP-ın əhəmiyyəti ondan ibarətdir ki, Avropa özünün qaz bazarını diversifikasiya edir, şaxələndirir. Yəni, təkcə Rusiyadan və digər ölkələrdən asılı olmur, həm də Azərbaycandan böyük qaz gəlir. TANAP layihəsi Şahdəniz yatağının işlənməsinin ikinci mərhələsinin əsas elementlərindən biridir. TANAP-ın ümumi dəyəri 10 milyard ABŞ dolları civarındadır. Şahdəniz 2 layihəsi çərçivəsində Azərbaycandan ildə 16 milyard kubmetr qaz Türkiyəyə nəql olunacaq, bunun 6 milyard kubmetri qardaş ölkənin istifadəsinə veriləcək. 10 milyard kubmetrlik hissəsi isə Avropaya ixrac ediləcək. Belə bir hazır kəmərin olması artıq ölkədəki digər qaz yataqlarının işlənməsinə də şərait yaradacaqdır. Çünki artıq kəmər var, deməli, çıxarılan qazı satmaq mümkün olacaqdır, artıq hazır sistem var. Bu da investorları da həvəsləndirəcək, o cümlədən Xəzər otayındakı qazların da, oradan çıxarılan qazın da bu TANAP-la nəqlinə imkan verəcəkdir. Trans-Anadolu qaz boru kəməri ilə Azərbaycan təbii qazının Türkiyəyə çatdırılması üçün boru kəmərinin inşası üzrə işlər demək olar ki, yekunlaşıb. Marşrut üzrə xəndəyin qazılması, boruların düzülməsi və qaynağı işləri bitib. Hazırda boru kəməri boyunca blok klapan və digər stansiyaların tikintisi üzrə son işlər aparılır. Bundan başqa 2 ədəd ölçmə və 1 ədəd kompressor stansiyasının inşası işləri davam edir. Ayşəm Rüstəmova, İlxan Hüseynov, Real.